Burada bir tane mesela qeyd edək arkadaşlar, o da həc məsələsidir. Çünkü hədis var, bəzi alimlər bunu getirirler ki, həc məsəbili, həc də Allah yolundandır. Zekatla həccə, ümrəyə göndərmək olar mı? Bu məsələdə İslam ümmətinin alimlərin əksəriyyəti deyirlər ki, zekatla həccə, ümrəyə göndərmək olmaz. Versən sayılmır. O zekatı təzdən çıxartman lazımdır. Deməli, əksər alimlər getirirlər ki, zekatla həccə, ümrəyə göndərmək olmaz. Bəzi az bir qisim alimlər var ki, onlar deyirlər ki, bəli, zekatla həccə göndərmək olar, amma iki şərti var. Onlar da iki şərti var. Birinci şərt odur ki, göndərdiyin adamın İslam həccə olsun. Hansı həccə? İslam həccə. Nafilə həccə gəlirsə xeyr, onu deyən ümmətdə icazə verən alim yoxdur. Ümrə üçün, nafilə həccə üçün icazə verən alim yoxdur. Birinci şərt nədir, arkadaşlar? İslam həccini etmək üçün. O da bəzi alimlərə rəyidir. Əksər alimlər bunu da görmürlər. İkinci şərt odur ki, zəkatdan başqa verəcək pul olmasın. Yəni o insanın özünün kasıb olsun, həccə getməyə gücü olmasın. Yəni özünün pulu varsa, vermək olmaz yəni, İslam həccid olsa. Və yaxud əlimizdə, və yaxud büdcəmizdə, müsəlmanların əlində zəkatdan başqa pullar varsa, sədəqələr varsa, o dura-dura zəkatdan yenə vermək olmaz. Yəni, başqa pulumuz yoxdur, yalnız əlimizdə zəkatımız var və qarşımızda bir kasıb müsəlman var. İslam həccini etməmiş bir müsəlman var. Buna bəzi alimlər icazə verirlər. Amma hər bir halda insan ehtiyat etməsi daha doğru olar ki, ehtiyat etməsi daha doğru olur ki, İslam ümmətinin əksər alimlərin yəni görüşü də odur ki, nə deyil, bu həccə zəkatdan verilmir. Ona görə yəni bu məsələdə insan səhlənkarlıq etməli, ümrəyə göndərmək, həccə göndərmək, zəkat pulundan xeyir. Bu şeylər olmaz, kimsə edərsə, o zəkatını təzdən çıxartması lazımdır.